28 fevral 2015-ci il. Mən Əli İskəndarov bugün fevralın son günündə rayonumuzun sayılıb seçilən ziyalısı Bəxtiyar Əhmədovla bugün tarixi bir məkana Yardımlı rayonu bir zamanlar deportasiya olunmuş Avaraq kənd ərazisindən sizə görüntülər vermək istərdim. Deməli, görürsünüz, bütün ətraf ağ, bəyaz, qara bürünüb. Bu da təbii ki, bu ilin fevral ayının 21-23-də yardımlıya çoğun şəkildə yağan böyük qarın fəsadları aydın şəkildə görünür. Və ətraf ağ, bəyaz dona bürünmüşdü və burada qarın qalınlığı haradaysa 1 metrə 1 metrə 20 santimetr idi. Və aşağı ərazilərdə, rayonumuzun özündə isə 75-80 santimetr idi. Amma ondan keçən bir müddətdə qar artıq əriyibdi. Biz bura çətinlik də olsa da gəlib çıxa bildik. Qarın qalınlığı hazırda burada 35-40 santimetr. Amma biraz o yan tərəflərdə, dağın zirvələrindən o tərəfdə isə artıq deməli, qarın qalınlığı aradasa 80 santimetrdən yuxarıdır. Hələ də qar öz deməli, xüsusiyyətini qoruyub saxlayır, amma buna baxmayaraq sabahdan etibarən yaz öz gəlişini göstərməklə ilik nəfəsi ilə bu qarı əritməkdə davam edir. Əslində bu kənd deportasiya uğrayır 1953-cü ildə. Mən sizə məlumat verim ki, yardımlı ərazisi bir Sovet rejimi dövründə böyük repressiyalara məruz qalır. 20-ci əsrin əvvəlində yardımlıda 114 kənd olduğu halda Sovetlər dövründə 32 kəndimiz və biraz da çoxu repressiya məruz qalıb. Bu kəndlər yerlə yeksan olunaraq, yəni qonşu İran İslam Respublikasının, yəni o dövrdə İran dövlətinin də həmsərhəd olduğu üçün və qərb dövlətlərinin müttəfiqi olan bu İran dövlətindən şübhələnən Sovet hökuməti sərhəd qırağı yerləşən yardımlı kəndlərinin hamısını demək olar ki, deportasiya etmişdir. Bu kəndlərdən biri də Avaraq kəndidir. Kəndlər böyük faciələr yaşayır. Həmin kənd sakinləri demək olar ki, bir gecə göstərilən yuxarı tərəfdən, yəni yuxarı mərkəzdən verilən göstərişlə bir gecədə cəmi iki ulağa yığılan bütün ev əşyaları, məişət əşyalarını buradan qaçırda biliblər, yəni köçürdü biliblər. Sovet məmurlarının təhriki ilə deməli, bu kənd faciələr yaşayıb. Yardımlı ərazisində deməli, Qaravoldaş kəndindən Qaravoldaş, Deman, Arvana, Avaş, Əlvərəz, Oncakələ, Köhnə Qışlaq, Vəlişli, bu gördüyünüz bu Avaraq kəndi eyni zamanda Əliabad, Ovra, Ləceyir, Eçaraya qədər 32 kənd köçürülmüşdür. Əslində bu kəndlər bir dəfəlikə köçürülmüyüb. Üç dəfə bu kəndlər faciələr yaşayıb. İlk dəfə ikinci dünya müharibəsinin başlanması ilə 1938-ci ildə məsələn Ləşkəyran, Surayılı və bir çox Ləceyirin bir hissəsi və bir çox kəndlər köçürülüb. Daha sonra isə 1943-cü ildə isə 44-cü ilin soyuq oktyabr günlərində yenə də deməli Qaravoldaş, daha sonra Köhnə Qışlaq, Oncakəla, Əlvərəz və Əliabad və bir çox kəndlər köçürülmüşdür. Amma 1953-cü ildə yenidən beynəlxalq vəziyyətin gərginləşməsi, soyuq müharibənin başlanması Sovet rejimini yenidən deməli, bu kəndlərin köçürülməsini gündəmə gətirir və 53-cü ildə yardımlı ərazisində yenidən bir çox kəndlər köçürülür. O kəndlərin əksəriyyətləri Azərbaycan Respublikasının, o dövrdə Azərbaycan SSR-nin Muğan zonasına, çöllü biyabanlığa, keçmiş Əli Bayramı, Sabirabadın məskunlaşmamış sahələrinə köçürülür. Və o kəndlərdən biri də bugün buradan çəkiliş apardığımız Avaraq kəndidir.
məlumat verim ki, gördüyünüz bu binalar heç də Avaraq kəndinin bir zamanlar olan bu kəndin yadigarı deyil. Bunlar sonradan əslən Avaraq kəndindən olan, Ostahir kəndində məskunlaşanların nəvə nəticələrinin bu ərazidə özləri üçün təsərrüfat mal heyvan saxlamaq üçün saldığı obalardır. Bax elə bu gördüyünüz bu qara ağac həmin o bir zamanla bu kəndin yerində o hadisələr şahidlik edir, bu gün də durur. Kənd Böyük Avaraq və Kiçik Avaraqdan ibarətdir. Mən sizə məlumat verim, Böyük Avaraq ərazisində böyük qəbrəstanlığın yadigarları, tarixi abidən yadigarları bu gün də qalır. Əfsus ki, o qəbrəstanlığın yarı hissəsi Sovet rejimi sərhəd zolağını çəkərkən həmin o qəbrəstanlığın içərisində olan bir çox maddi mədəniyyət nümunələri, qəbrüstü abidələri çox maraqlı olan kitabələrin darmadağını ediblər. Amma bir hissəsi bu gün də həmin meşənin içərisində uyur və tarixinə şahidlik edir. Həmin tarix epitafiyaların əksəriyyətin üzərindəki naxışlar, ərəb və hərfləri ilə yazılmış müxtəlif sətirlər o dövrdəki olan kəndin keşməkeşli tarixinə şahidlik edir. Bax, görürsünüz, burada biz bu kənd ətrafı qayalarla, yəni buravar silsiləsi ilə Quludaş dağları, silsilə dağlarının bir hissəsi görünür və bir xoş gündə biz bura əlbəttə gəlmişik və çəkiliş apardığımız zaman mən istərdim ki, bu kəndin tarixindən qısa da olsa bizim yenə bayaq dediyim kimi sayılıb seçilən öz təbiət vurğunu ilə yardımlı da böyük hörmət sahibi olmuş bu yardımın doğma təbiətini təbliğ edənlər edən Bəxtiyar Əhmədov bu kəndin tarixindən azca da olsa məlumat verməsini rica edərdim. Bəxtiyar müəllim, doğrudan da biz xoş bir gündə bu əraziyə gəlmişik. Gəlmişimizin məqsədi əslində bu əraziləri fürsətdən istifadə edib ekranın yaddaşına keçirdik və bir zamanla bu kənd ərazisində, bir zamanla bu orada böyük bir kənd olduğunu göstərmək. Bəxtiyar müəllim, xahiş edirəm. Bu kəndin tarixi haqqında. Nəinki böyük kənd, böyük şəhər denən olub, Böyük Avaraq. Bu Kiçik Avaraqda, Böyük Avaraqda Sovet hökuməti gəlməmişdən qabaq kənd şəklində fəaliyyət göstərir. Lakin İran Azərbaycanı ilə Sovet Azərbaycanı arasında müəyyən əlaqələr heç cürə mümkün olmayıb alanı götürmək. Bu məqsədlə bu kəndləri köçürdüb Stalin repressiyasının qurbanlarından olublar. Hal-hazırda deməli burada gördüyün deməli Əli Səfişinin yaşayış yeridir, gəlib keçib burada mal heyvan saxlayır, mərdsə. O da Ceyhun Cülalı oğlu. Deməli, hal-hazırda malqara saxlamaqla söz yox. Məşğuldurlar ki, heyvandarlığın inkişafıdır. Amma indi uman ki, gələcəkdə bəlkə də elə buradan köçmüş insanlar da bəlkə qayıtdılar. Ümid var ki, inşallah onlar da qayıdıb öz yurtlarını abadlaşdıracaq və ya genişləndirəcəklər. Yəni bir zamanlar bu kənd böyük bir soy kökünü, tarixini gizlətsə də bu günləri bir sir kimi olsa da, amma bir zamanlar böyük bir kənd olub. Bu kənd tarixi keçmişi, əlbəttə mən bayaq məlumat verdim. Bura yəsiz bir yer kimi tanıtdırılmışdı, amma hal-hazırda da bilirlər ki, burada vaxtı ilə bir kənd olub, köçürülüb. Hal-hazırda yenidən deməli bərpa olunmaq ehtimalı var. Ehtimalı var, amma inanmıram. Çünki gənclərimizin əksəriyyəti mərkəzə daha doğru üz tuturlar, paytaxta üz tuturlar, yaxşı, dinç həyat amalı ilə. Amma hesab edirəm ki, biz burada belə bir kəndin o varlığı haqqında məlumat verməklə göstərmək istəyirik ki, yardımlı ərazisi 30-dan artıq deməli kəndimiz repressiya məruz qalıb. Bu kəndlər
sərhəd qırağında yerləşməsi ilə, yəni 1828-ci ildə bölünən Azərbaycanın sərhədində yerləşmək talehinə düşməsi ilə, Sovet rejiminin şübhələri ilə bu kəndlər köçürülüb və demək olar ki, əksəriyyəti tarixinə silinmiş. Söz yoxdur, məsələn, Arvana, Deyman, Avaş və bir neçə kəndlərimiz, Perimbil yenidən öz əvvəlki deməli, yaşayışını bərpa etsə də, amma bir çox kəndlər tarix səhnəsindən silinibdir. İndi doğrudan da biz ətrafa baxanda gözəl bir görünüş. Uzaqda Peştəsər dağ silsiləsini görürük. Peştəsər dağ silsiləsinin zirvələrindən biri. Söz yox, 2400 metrədən artıq olan dəniz səviyyəsi, 2490 metrədən yuxarı olan Şanışın zirvəsi görsənməsə də, biz uzaqda, lap uzaqda dəvə boynu, talakeç və dəniz səviyyəsinin 2200 metr hündürlüdə olan Alar Qız Qalasını da burada sezmək olar. Amma əfsus ki, hava tam aydın deyil. Buna imkanımız yoxdur ki, biz onu daha yaxına gətirək. Hava çox təmiz, sakitlik, qarın bəyazlığı və günəş şüaları altında bu qarın ağlığı istər-istəməz söz yox ki, gözlərimizə çox ziyanı olsa da, amma buna baxmayaraq təmiz hava xüsusi bir insana dincilik verir. Bəxtiyar müəllim, bu atlar da həmin o çovğunda çöldə qalmışdı da. İndi Ruslan sizə məxsus atı deyəsən tapıb gətirib, elədir ya yox? Yuxarıda da sizin qonşuzun atı idi da yuxarıda. Onları da yiyəsinə demək lazımdır. Bu atları nə əcəb o canavarlar parçalamayıb? Əlim-əlim rast gəlmiyə deyərdik ki, həm də ki, bəxtəri gətirib də? Elə, bəli, bəxtəri çəkib, üstə gəl, hatta elə zirək atları qorxu gücünə yerdə canavarda. Yəqin ki, öz məkanətləri özlərinin iradəsi sayəsində yaşayıblar. Yaşayış uğrunda mübarizədir də, onlar da yəqin ki, mübarizə aparıb, mübarizədən salama çıxıblar. Bura dəniz səviyyəsindən haradaysa 1300 metrədir. Bəli, 1300 uzun qaladır, bura biraz da ondan yüksək. Yox, 1300 olmaz, çox olar. Qaraca dağ 1900 metrədir, ondan da biraz 1500-1600 metrədir, təxminən 1600 metrədir. Yayda çox sərin olur bura. Bəli, bəli. Əfsus ki, burdan savalan görsənmir, amma bizim bu qürur yerimiz olan bu qarlı yardımlı dağları burdan necə də gözəl görünür. Əfsus ki, yenə burada hava biraz tutqun olduğuna görə bu dağların gözəlliyini biz kameranın yaddaşına, görüntüyə gətirə bilmirik. Həm də kameranın gücü də azdır. Uzaqda isə deməli Xanbulaq kəndidir. O da represiya uğramış kəndlərimizdən biridir. Baxmayaraq sərhədə bir xeylək uzaq idi, amma o da 53-cü ildə köçürüb, sonradan bərpa olunub. Bundan bu deməli zirvədən yuxarı isə böyük avaraqdır da. Bu ərazidən yuxarıda qaracaq. Gələn dəfə biz böyük avaraqdan bir veriliş hazırlayarıq inşallah. Orada qəbrəstanlıqda olan daşlardan, daşların üzərindəki olan naxışlardan, yazılardan, kitabələrdən bir çox kitabələr deməli burada olub, o böyük avaraq arasında şəhər olub. O vaxtı oxuyanlar olub mollalardan.
Deməli, sal pəhləvanın qəbri oradaymış. Amma çox təəssüflər olsun ki, həmin sal başı götürbətləri var harası. Yəqin ki, gələcəkdə indi öz yerlərində onun yaşadığını bildirmək üçün. İndi vicdanlı adam olsa, bəlkə də qeyd eləyir ki, bu gecələrin arasını götürmüşəm. O vaxt tarix muzeyini aparırlar, deyilmək. Bizdə Avaraq kəndindən gətirmiş daş kitabə var. 14-15-ci əsrlər alimlər təyinat veriblər. Onun üzərində çox maraqlı bir yazı epigrafla tərcümə edib. Orada yazılıb ki, çalış bu dünyanın faniliyini dərk et. Dərk et ki, yaxşılıqlar et ki, bir zamanlar səni yaxşı bir insan kimi yad etsinlər. Bunu şeir şəklində 4 beyt təxminən yazıdır epigrafların tədqiqatına əsasən. Bu gün də o bizim muzeydə qorunur və təbliğ olunur.